Mən bu halda buraxmayın. Mən atmayın. Yazıq. Üstünə nəsə var götürməyə yox. Bu dönüşmək istəmirdi. Ona görə dedim mən buraxmayın da bu vəziyyətdə. Biz də öldürdük. Bizim zombidən qorxumuz adımız yox. Bu oyun əsas zombi oyunu deyil. Əsas rəqib sənin özünsən. Mən qorxmuram, siz də qorxmayın. Mən sıçmışam bu vəbşi. Aha, aha, yavaş, hatırlamayın beni. Yok, kaç, amık, kaç. Yok, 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 yem ay seni, amık. Ay, yok, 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 vur, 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 vur. Salarım, biz nesimiz olur böyle. Yok, yok, poğuzu yiyin. Aha, poğa düştüm, poğa düştüm, poğa düştüm. Pardon gelir bu. Tamam, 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 amık, yok. Ne imkan verir, vurum onu, sonmamayın. Gelir prosta, icazə zad almadan, böyle hard. Bam, bam, bam. Boğazından yapışır. Almaza deyir, öz elə bir. Kabusları hiç sevmirəm. Ha, mən də. Kim sevir? Ay, mən sevirəm kabusları. Qaç, amıq, qaç. Yox, yox, yox. İnteraktiv horrordur, usus. Ha, ha, tələmi mənə. VR lazımdır, bir şey lazımdır. Yox. Ay, yox, yox. Hələ ən ləzzətli sevsiz nədir? Yuxunun qorxulu yuxu olduğunu başa düşürsən, iyi ondan sonra kontrol sənin əlinə keçir. Bu nədir? Molotov. Arxa fonda qəşəng səsləri eşidirəm. Bu molotovu işlədəcəyik. Molotov bizə verilərsə, elə belə vermir. Demek işte. İyi onda orada hansı poxları qaynatmırsan da yani. 4 da 5. Bəlkə razılaşaq deyir. Ay ay sənin ananı. Burası darbə yazmır ki öldür. Ay yox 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 qaç. Ama bir şey deyim sizə qəsdən öldürdüm özümü. Hayda. Yox. Ax yox yox yox. Yox, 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 yox. Bilirsiniz niyə xoşuma gəlir onun boğazını ət parçasını qoparanda? A qoymayın, dana qoymayın, a qoymayın, dana yedi gördü. Qov, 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 qov. Qəşəş. Bombanı yoxlamaq istəyirdim əslində. Bombanı işlətməyin əsas səbəbi oldu. Bombasız da əslində buranı keçə bilərdim. Bu bir. A, ba, ba. Vur, vur, vur. Pompa ilə vur. Mən deyirəm, yəqin o pota cındır ordadır, yəqin ateş açardı onlara. Yox, vur, vur, vur. Eş götünə də olmadı. E sən xiyarsan? Sən xiyarsan? Ay blə. Başa düşməmişəm zombilərlə bəzilərini necə davranmaq lazımdır. Ay blə. Suka. Cındır. Yox. Oo, ala öpüşdü ya bundan. Gəl dalaşaq. Gəl. Ay da yox. Bu, bu, bu nə də? Problem deyə bunlar başdan əl öldürmək də olmur adam kimi. A, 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 yavaş, sakit. Hələ buna növbə ilə. Yumruq 1, yumruq 2, 3. El depar ataraq kaç. Amıqlara bax, biri arxadan, biri qabaqdan. Davay, davay, davay. Ah, yandım ala. Yox, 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 öl yamıq. Qırıl buradan, qırıl buradan, yemə məni. Yox, xahiş edirəm, yemə. Əmirdən xahişə keçdim. Nə gün də yemə mən. Bop, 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 amıq. A, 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 bo, a, bo. A, bə, divara yapışdım. Bağla. Amıq. A, hala, keçər bələ. Novruz bayramı gəlmir bələ, gözlə. Heç əziyyət çəkmən bura düşməyi. Neçə dənəsiz siz? Siz niye böyle çoksuz? Aa! Böyle şey de olur burada. Aha animasiyası xarab oldu. Aa! Amıq! Vəziyyət zordur beyler. Vəziyyət zor. Əla. Aha bizim silahımız qəşəy silah verirlər. Ha, güllə azdır mermi. Onda sağa sola çox xərç deme. Ay səni, vay səni. Gəl. Aha. Niyə vurmur, niyə dalaşmırsan? Niyə dalaşmırsan? Ə bu ölmür axı. Oh. Zordur ki, hala burada şey var, aim help var. Oh, qəşəy, qəşəy, həb, so, mənə ölüm yox dindən sonra. Qoxuvu ye! Ay, səni cındır, balası cındır. Ay, da yox! Ay, sən düz gözümü vurdu ye, ay, bilə. Ay, sənin ananı! Canın azlar oha, vərəm oha. Başqa, artıran var. Oy bla, artıran var imiş. Orada silah görürəm. Sən öl orada silah gördüm. Oo, alev silah. Ay bla.
Allah psikiyan verdilərsə deməli burada nəsə pox olacaq. Vəziyyət pox, vəziyyət pox. Eləmin. Bir neçə dəqiqə sonra. Ümid edirəm ki bu tərəfə çıxmaz. Ayda gəlmə, ayda gəlmə, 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 gəlmə. Mən axı dırıxladım altıma burada. Всё, elə bu atın götünə elədi, всё. Olar bunu da eləyim. Mənə maraqlıdır atı biz haraya qədər apara bilərik. Ora görən girə bilərəm. Sən öl meymun. Bunlara bax hala. Ay sən öl meymun. Amma öldürmə var da görən tapança ilə maraqlı. Zürafə. Allah zürafə. Sən öl zürafə. Allah zürafə. Zürafələr. 4 5 6 7 8. Biz nə qədər ət var onlarda? Ay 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 başıma şapalaq vurmaqla öldürmüsən. Aha, şapalağı öldüm. Şapalağı öldüm. Hop, hop. Birbirimizə indi şapalaq vururuq səninlə. Tərbiyəsiz. Ay, va, va, va. Bo. Bo. Zombilərlə yumruqlaşıram. Əla. Və biri gəldi şapalaq qoydu. Ay, ay, yox, yox, yox. Ala görmədim, əla. Ay qız get burdan. Az rədd olsana mı qabağımla? Köpək qızı. Az gəl dənə. Onlar aparım zombiyə verim qızı. Elə kimin ağzına sıçırsan? Bu hər ehtimala qarşı. Az getsənə mi? Bil sən canı mırtlaşma da qızla nə olar? Qız onsuz da yekə başdı biraz. Ay dəli elədin mən it qızı. Bura Elli hardasan? Ha balaca poxara getdin hə burda. Gəl. Dolu. İndi mən bu qızı ata bilərəm suyun içinə. Ondan da qurtarsın oyun. Get yaxşı sən get qabağa nəsə olsa qoy sənə birimiz olsun. Mənim maksimum dişləyəcəklər. O qəşəy Elliyə bax məndən yaxşı olmuş. Məndən yaxşı vurur ya amıq qız amıq. Səni burdan çıxaracağam. Ay da başı dəydi sorry. Sədən amıq gəlir. Yerə əmin olaq ki, qız gizlənməsin. Qız indi sizin peçinizə odun qoysun, siz də baxın. Mənə Joel, bir siz nələr öyrədib? Bir dənə bir şey yoxlamaq istəyirəm. Bu boyda yayımız var da. Bir dənə yayla uzaqdan qoya bilmərik hansınısa. Möhtəşəm. Bir də yay götürməlinə Joel, yabırçılıqdır. İndi mən oynayıram da. Yabır oldum. Ay səni bula! Ay! Niyə dəymədi? Ala. Ula, qorxdum ya. Oğraşa bax ya. Səsi də çıxmır, şeydə də görünmürdü. Ah! Cündürəs. İşdə burada. Yoxdur burada heç kim. Ay, xiyara bax. Yoxdur dedim sabırda heç kim. Uf! Buna bax, nə tər cırıq-cırıq oldusa. Götünün yarısı burdadır, böyrəyi orada. Bu nədir, yumurtalarıdır. Onu almana izin verin. Başqa. Başqa, bilət. Kimə söz söylsən? Ala, sən. Deyib, bilət, sağaldın dünyanı. Mamana salam söylə.